yarpaqları. İncinin böyük şairi, ömründə bir yol, heç olmasa ömründə bir yol, səhər çörəyini Bakıda yeyər, gün ortasını Moskvada, axşamını Berlində. İncinin böyük şairi bir göyün altında, bir dənizin qırağında, bir təpənin üstündə durub saymaz yerində. Məndən böyük şair olarmı? Getdiyim yer Müskanlı kəndidir. Gəldiyim yer Əhmədli. İncinin böyük şairi, ömründə bir yol, heç olmasa ömründə bir yol, ayaq yalın, baş açıq, dağda, daşda, qayada yeriyər. Buradan Afrikaya, buradan Hindistana, buradan Vietnama piyada yeriyər. Məndən böyük şair olarmı? Buradan bura işə gələndə metroya minirəm. İncinin böyük şairi öz dilindən savayı 3 dil bilər azı. İncinin böyük şairinin dodağı təpiməz, boğazı qurumaz, otaya keçən də arazı. Məndən böyük şair olarmı? Öz dilimdən savayı bircə dil bilirəm, o da Rus dili. Canım sənə desin, İncinin böyük şairi başından keçər, sözündən keçməz. İncinin böyük şairinin susuzluqdan dodağı çatlayar, ancaq İncinin böyük şairi sözünü yarımçıq qoyub bulaq başına enməz, əl üzünü yumaz, su içməz. Məndən böyük şair olarmı? Könlüm su istəyən kimi qələm kağızı tullayıb yapışıram pivə parçından. İncinin böyük şairinin ürəyində böyük təpəri olar, könlündə böyük həsrəti olar, dözümü olar, ağrısı olar. İncinin böyük şairinin başının üstə tanrısı olar. Məndən böyük şair olarmı? Siz nənəm hey, Saraşıq, Nazim Hikmət, Valexo Sessar. Eldar Baxış. Olanım qələmdir vardan dövlətdən, dövlətdən uzağam, vardan uzağam. Özüm öz nökərim, özüm öz bəyim, özüm öz qulluqçum, özüm öz ağam. Qaşımı qaldırıb baxan deyiləm dövlət sümürənə, var udana mən. Yeməyə bir loxma çörək tapanda min şükür deyirəm yaradana mən. Qızılla, gümüşlə, ipəklə, tüllə, xurcunun fərməşim basılı deyil. Asılı deyiləm mən bir adamdan, bir adam da məndən asılı deyil. Məni düz yolumdan döndərə bilməz 5 adam, 10 adam, 100 adam, canım. Uçan bulut kimi, axan su kimi, əsən külək kimi azadam, canım. Elə bu azadlıq bəsimdir mənim. Neynirəm dövləti, neynirəm varı, neynirəm dilimi gödə eyləyən qızılı, gümüşü, malı, davarı. Bəsimdir şeytana deməli sözü, şeytanın üzünə şax deyirəmsə. Hə deməli işə, hə deyirəmsə, yox deməli işə, yox deyirəmsə. Mənə qələm verib bu azadlığı, elə bu əlimdə tutduğum qələm, hərdən qadın kimi, hərdən qız kimi, dizinə daş qoyub yatdığım qələm. Qələmin dizində yata-yata mən yuxular görmüşəm, dürlü yuxular, köhnə qala kimi, qalaça kimi, sehirli yuxular, sirli yuxular. Ruhum uçub mənim, ruhum qovuşub avara, xəzərə, huna, oğuza. Qələmə demişəm dərdim olubsa, qələmim də açıb deyib kağıza. Qələmim olanda güclü oluram,
Çaşmayan adamı mən çaşdırıram. Bu gidi dünyanın pişiyini mən ağaca, divara dırmaşdırıram. Qələmim olanda qorxu bilmirəm. Niyə qorxmalıyam mən axı, niyə? Olanım qələmdir vardan, dövlətdən, onun da qiyməti 30 qəpiyə. Nə yaxşı ki, qələm 30 qəpikdir. Nə yaxşı ki, deyil od qiymətinə. Nə yaxşı ki, qələm bazarda getmir maşın qiymətinə, ad qiymətinə. Axı 30 qəpiyi 30 min deyil, kiməsə borclu da qala bilərəm. Bu yazdığım qələm əlimdən çıxsa, gedib ayrısını ala bilərəm. Bilmirəm nə olub şair dostlara. Özgəni yazırlar, özləri qalır. Öz pıçıltıları, öz nəfəsləri, öz düşüncələri, sözləri qalır. Nə olub onların qıratlarına? Nə olub onların boz atlarına? Düşmək istəmirlər özgə atından, minmək istəmirlər öz atlarına. Hərə öz sözünü danışmalıdır. Hərənin dünyada öz payı olur. Bədən payı olur, qan payı olur, fikir payı olur, söz payı olur. Hərə öz sözünü danışmayanda o danışılmayan sözlər yığılır. Buyur, bu 50 söz, buyur. Bu 100 söz 50'lər yığılır, yüzlər yığılır. Söz sözün üstünə çıxır könüldə. Söz sözün belinə minir könüldə, həmişə ağzına su alıb duran, dinməyən sözlər də dinir könüldə. Başını qaldırır, demədiyimiz o fağır, o başı aşağı sözlər. Ürəyin böyüyü, dilin böyüyü, qələmin, kağızın uşağı sözlər deyir, ora baxma, deyir, bura bax, deyir, onu yazma, deyir, məni yaz. Özgə fikrindən, özgə sözündən sənə fikir olmaz, sənə söz olmaz. Niyə söykəniblər özgə adına? Bəs şair dostların hanı öz adı? Biri elə bil ki Səməd Vurğundur, biri elə bil ki Rəsul Rızadır. Birinin avazı bizim ölkədən, birininki başqa ölkədən gəlir. Süfrəsi Rembo'dan, duzu Lorka'dan, çörəyi Maria Rilke'den gəlir. Söz gərək. Şairin özündən gələ. Öz ətindən gələ, qanından gələ. Ruh kimi ayrılıb ruhundan gələ. Can kimi ayrılıb canından gələ. Şairin taleyi, sözün taleyi. Söz yoxsa, şair də yoxdur dünyada. Azdır bu dünyada deyilən sözlər, deyilməyən sözlər çoxdur dünyada. Deyilən sözləri deməyə dəyməz, onsuz da. Deyilib, qutarıb gedib. 100 ilin, 1000 ilin çörəyi kimi onsuz da yeyilib, qutarıb gedib. Nə olub bilmirəm şair dostlara. Eldar Nəsib, Eldar Sadıq, Eldar İbrahim, adaşlarım, qardaşlarım, gəlin qulaq asın Eldar baxışa. Adımıza qalsa adımız birdir, dərdimizə qalsa dərdimiz birdir. Odumuza qalsa odumuz birdir, qoyunumuz birdir, qurdumuz birdir. Bəs niyə şeirimiz bir olmasın ki? Gəlin duruxmayaq. Gəlin durmayaq, gəlin neyimiz var çəkək ortaya. Bu mənim, o sənin getsin işinə, gəlin neyimiz var tökək ortaya. Tutun bayatını, tutun qoşmanı, tutun gəraylını, çəkin ortaya. Buyurun, bu mənim yazdıqlarımdır, sizdə neyiniz var tökün ortaya. Şair olan gərək qorxu bilməyə, ərən şair ola, ər şair ola. Verək əl-ələ, kürək kürəyə, bəlkə dördümüzdən bir şair ola, yoxsa işlərimiz çətin olacaq.
Yoxsa qalxışacaq istəməyənlər, bizimlə təzədən değişəcəklər, bizimlə təzədən döyüşəcəklər. Adımıza bircə Eldar şamı var, onun da adını dəyişəcəklər. Yoxsa bir gün tutub dördümüzü də köhlən atımızdan endirəcəklər, arıq bir yabıya mindirəcəklər. Bir Eldar ağacı, bir Eldar şamı əkib becərməyə göndərəcəklər. Aydan arırsam, sudan durursam, kime ne kalıb, kimin yarısam. Aydan arırsam, sudan durursam, kime ne kalıb, kimin yarısam. Gelir gelecek, gelir gelecek, ben demesem de bilen bilecek. Gelir gelecek, gelir gelecek, ben demesem de bilen bilecek. O gelen güzel sensen, o gelin sensen, o güzel özgesi değil. Ha gülüm sensen, o gelen güzel sensen, o gelin sensen, o güzel özgesi değil. Ha gülüm sensen, ha gülüm sensen. Andım gizlice, yandım gizlice, hasret içinde dondum gizlice. Andım gizlice, yandım gizlice, hasret içinde dondum gizlice. Gelsin gelinler, bilsin bilenler, eşitsin hamı, görsün görenler. Gelsin gelinler, bilsin bilenler, eşitsin hamı, görsün görenler. O gelen güzelim sensen, o gelen sensen, o güzel özgesi değil. Ha gülüm sensen, o gelen güzelim sensen, o gelen sensen, o güzel özgesi değil. Ha gülüm sensen, ha gülüm sensen. O gelen güzelim sensen, o gelin sensen, o güzel özgesi değil. Ha gülüm sensen, o gelen güzelim sensen, o gelin sensen, o güzel özgesi değil. Ha gülüm sensen, ha gülüm sensen, ha gülüm sensen. Keyfimi soruşma atam qardaşım. Bir də soruşma ki kefin necədir. Çıxarın necədir, itkin necədir, gəlirin necədir, nəfin necədir. Soruşma. Soruşma atam qardaşım. Tamam unutmuşam keyfimi. Gedib. İndi Allah bilir hardadır kefim. Xaş-xaş toxumundan, iynə ucundan, qarışqa gözündən xırdadır kefim. Elə xırdadır ki, görə bilmirəm.
Elə xırdadır ki, seçə bilmirəm. Bir çubuq götürüb, bir ip götürüb, enini boyunu ölçə bilmirəm. Kefimin nə eni, nə boyu yoxdur. Kefimin nə dadı, nə duzu yoxdur. Gündüzlər kefimin günəşi çıxmır, gecələr kefimin ulduzu yoxdur. O ayı, ulduzu, o al günəşi gedib oğrayandan soruş kefimi. Sən məndən soruşma, soğan əkəndən, soğan doğrayandan soruş kefimi. Soğan doğrayanlar, soğan əkənlər torpağa baxmırlar, yerə baxmırlar. Gərdiyə baxmırlar, vərə baxmırlar, araza baxmırlar, körə baxmırlar, soğan doğrayırlar, soğan əkirlər. Tərənin yerinə soğan əkirlər, şüyüdün yerinə soğan əkirlər, sevincin yerinə, dərdin yerinə, ümidin yerinə soğan əkirlər. Onlar soğan əkir, mən də soğanı çəkib qopardıram, nəf eləyirəm. Kefimi soruşma atam, qardaşım, kefimi unudub, kef eləyirəm. İlahi, mənə yox, mən istəmirəm. İlahi, yazığın gəlsin bu qıza. Elə eləmə ki, oğlanlar, qızlar, kişilər, arvadlar gülsün bu qıza. Elə eləmə ki, vüsal yerinə göz yaşı danışsın, qəhər danışsın. Bir qızdan bir bölük adam danışsın, bir qızdan bir böyük şəhər danışsın. Elə eləmə ki, bu qız bu eldə dilə dişə düşsün məndən ötəri. Sərçə balasıdır bu qız bu saat, boynunu uzadıb dəndən ötəri. Bu qızın bu saat məndən umduğu, məndən istədiyi dəm məndə yoxdur. Bu qız ay istəyir, ay yoxdur məndə. Bu qız gün istəyir, gün məndə yoxdur. Sevgi yoxdur məndə sevən bu qızı. Elə axan suyu belə döndərim, çevirəm üzümü kəpənəyə mən, bu qızı çiçəyə, gülə döndərim. Səndən çiçək olmaz, səndən gül olmaz, məndən də kəpənək, sərçə balası. Durduğumuz yerdə biz niyə duraq, biz niyə tərpənək, sərçə balası? Lap belə tərpəndik, lap belə getdi, sən deyən, mən deyən olası deyil. Sərçə balasısan sən bu dünyada, şair ki kəpənək balası deyil. Kəpənək olmuşam dünyada bir vaxt, qanadım da olub, bilmək istəsən, istəyim də olub, özümə görə inadım da olub, bilmək istəsən. O qanad, o inad, o istək hanı? O qanad, o inad, o istək öldü. Bircə gün çəkmədi gəlib getdiyi kəpənək doğuldu. Kəpənək öldü. Ağca pambıq kimi, ağca yun kimi diddilər o kəpənəyi, daraşıb qanadlı, əlli, ayaqlı. Yedilər o kəpənəyi. Hanı o kəpənək? Hanı o sevgi? Yaşamır sərçə balası. Bu ağ kəpənəklər o kəpənəyə oxşamır sərçə balası. Sən ey yeri göyü yaradan kişi, uzaq görünürmü oradan yer sənə? Bu qıza bu boyda sevgi vermisəm, mənə də birazca sevgi versənə. Səni də düşəsən mənim günümə, sənin göyün olsun, quşun olmasın. İlahi, neyləsən, sən mənə eylə. İlahi, bu qızla işin olmasın. Bir də baxırsan ki, göyün üzündə ayın yarısı var, yarısı yoxdur. Kəndimizə getdim, qocalar gördüm, kişisi yaşayır, qarısı yoxdur. Bu vaxtdan nə desən gözləmək olar.
Uşaqlar gördüm ki, indi hamısı olub ev yiyəsi, eşik yiyəsi. İkəmmi, üçəmmi deyə bilmərəm, doğub həsigilin qaşqa düyəsi. Bu vaxtdan nə desən gözləmək olar. Həsirin özü də gördüm ki, elə gəlib 3-4 uşaq atası olub. Ətə qana dolub bizim Süleyman, ortası bir palıd ortası olub. Bu vaxtdan nə desən gözləmək olar. Bu vaxtdan nə desən gözləmək olar, dünyanın çarxını döndərə bilər. İstəsə, cənnətin mələklərini yığıb cəhənnəmə göndərə bilər. Köksümü ötürəndə, özümü ilham pərisinə yetirəndə, əlimə qələm götürəndə, oğlum bir yandan, qızım bir yandan, oğlum divandan, qızım eyvandan səslədi məni, yazmaq istədiyim şeiri yaza bilmədim. Oğlumun səsi, qızımın səsi, yolun yarısından, iki daşın arasından qaytardı məni. Oğlumun üzündən öpdüm, qızımın gözündən öpdüm. Oğlumun şalvarını çəkdim, düzəltdim, qızımın bantını bükdüm, düzəltdim. Yazmaq istədiyim şeiri yaza bilmədim. Şair qardaş, subay qardaş, səni də görüm oğlunun üzündən öpəsən, qızının gözündən öpəsən, oğlunun şalvarını çəkib düzəldəsən, qızının bantını büküb düzəldəsən. Səni də görüm yaza bilməyəsən, yazmaq istədiyin şeiri. Şair qardaş, subay qardaş. Bir mavi güzelsen, bir mavi gözlü, sana muhabbetim havayı değil. Gagayın ele bir gagayı değil, bir uçan dalgadır, uçan lepedir. Bir uçan dalgadır, uçan lepedir. Bir havalı görsen, göller yanında sen, denizler yanında, denizimi ezer. Bir açılan gülsen, güller yanında sen, karanfilim ezer, nergizimi ezer. Yaşıl ağaç kimi, yaşıl ot kimi, yaşıl sahilinde gitmek isterim. Lepene dalgana koşulup senin, boşalıp dünyadan gitmek isterim. Boşalıp dünyadan gitmek isterim. Bir havalı görsen, göller yanında sen, denizler içinde, denizimi ezer. Bir açılan gülsen, güller yanında sen, karanfilim ezer, nergizimi ezer. Dünya mənim sağ əlimdir. Hara getsəm yanımdadır. Yanımdadır, böyrümdədir, böyrümdədir. Xeyrim nədir? Dünya mənim sağ əlimdir. Buradan yazdı, oradan pozdu, ömrün dərdi səri artdı.
Sığaldı, sığallaya qara saçım ağartdı. Dünya mənim sağ əlimdə. Barmaqdan özgə nəyi var? O da su deyil, yer deyil. Olanı 5 barmağıdır, onun da 5'i bir deyil. Dünya mənim sağ əlimdə. Belə getsə havalanıb, mən sel kimi qalxacağam, mən yel kimi əsəcəyəm. Dünya mənim sağ əlimdə. Sağ əlimdən yamanlığın damarını kəsəcəyəm. Yuxanı, qalanı dürməkləyəndə, çatını, sicimi gürməkləyəndə, yüyürəndə dana buzov dalınca, küləklər telimi küləkləyəndə, bilməzdim ümidin nə oldu. Qoruqçu uzaqdan əl eləyəndə, gözümün yaşını sel eləyəndə, uşaqlar tezcənək tökülüb gəlib, yoncamı, otumu şələləyəndə, danışıra bilməzdim ümid nə şeydir. Ümid nə deməkdir bilməzdim onda. Aramda quş kimi ötmək bilərdim. Dağda sütül yığıb, mörövcə yığıb, ocağın közündə ütmək bilərdim. Bilməzdim ümidin nə olduğunu. Atam kərəntimi itləyərdi, anam paltarımı ütləyərdi. Mən də danışardım, üdüləyərdim. Başıma girməzdi ümid deyilən. Gecənin yarısı durub istəsəm, cırtdanı yolundan döndərərdilər, itürən tərəfə göndərərdilər. Ümidi neynirdim onda? Haçan istəsəydim cici bacılar, çörək verərdilər, çay verərdilər, almadan, armuddan pay verərdilər. Ümidi neynirdim onda? Hələ at minməyi tərk etməmişdim, şəhərli qızları hürkütməmişdim, Bakının adını eşitməmişdim, ümidi neynirdim onda? Göz görmək üçündür, söylədin. Qulaq eşitmək üçündür, dil danışmaq üçündür, söylədin. Ayaq yerimək üçündür, bunu nənəm də bilir. Təkcə gözünlə görürsənsə, qulağınla eşidirsənsə təkcə dilinlə danışırsansa, ayağınla yeriyirsənsə təkcə, səndən şair olmayacaq. Gözün işləməyən torpağı görə bilməsən, eşidə bilməsən qulağın eşitməyən səsi, dilin deməyən sözü deyə bilməsən, gedə bilməsən ayağın getməyən yerə, səndən şair olmayacaq. Masa arxasında oturub sübhəcən səsləri, sözləri höcələyəndə, gecələr oxuyub, gecələr yazıb, gündüzlər uzanıb, gecələyəndə elə bilirdim ki, dünya mənimdir. Elə bilirdim ki, dünya mənimdir, mənim olmayanda kimindir dünya? Doğmaca qardaşım, doğmaca bacım, doğmaca dayımdır, əmimdir dünya. Bir yuxusu var ki, özündən şirin yatasan, dadını duymaqdan yana, duranda suyu var göz yaşı kimi, əlini üzünü yumaqdan yana. Nəyi də olmasa ümidi boldu. Anam bu ümidə tapşırıb məni. Tək bircə qisməti, bircə loxması dağlardan, daşlardan aşırıb məni. Getməli, görməli meşələri var, cığırları var ki, kör lan kimi. Dostum, qardaşımdır xan çinarları, uzan kölgəsində yorulan kimi. Mən də uzanmışam, çox uzanmışam, bu dağlar fikrimi çözəliyibdir. Yarpaqların səsi, quşların səsi, köhnə yaraları təzəliyibdir. Masa arxasında durub sübhəcən, səsləri, sözləri höcələyəndə, gecələr oxuyub, gecələr yazıb, gündüzlər uzanıb gecələyəndə, elə bilirdim ki, dünya mənimdir. Eldar Baxışın şeirlərini və sözlərinə yazılmış mahnıları dinlədiniz.